Real Təhlil və İnformasiya Mərkəzində Mirşahin vaxtı başladı. Salam. Ən pisi bu 70 yaşlı qocanın özünü uşaq kimi aparması deyil. Qocalıq onsuz da ikinci uşaqlıqdır. Ən pisi budur ki, özünü uşaq kimi aparan bu qoca Amerika Birleşmiş Ştatları kimi qüdrətli, dünyaya qanun qayda diktə edən, özünü demokratiyanın beşiyi adlandıran və bir zamanlar doğrudan da belə birisi olan ölkənin rəhbəri prezidentidir. Sadəcə Donald Trump. Amerikaların tonunda desək, bəli, o inanılmazdır və elə əvvəldən də inanılmaz idi. Onun prezident olacağına demək olar ki, əksəriyyət inanmırdı. Amma oldu. Bugün də inanılmazlıqları ilə heyrətləndirməkdə davam edir. Donaldın son heyrətamiz addımı İran İslam Respublikası ilə bağlanmış, özü də Avropanın özünə, sözünə hörmət edən dövlətləri ilə müştərək bağlanmış nüvə sazişindən çıxması oldu. Birləşmiş Ştatların prezidenti, Birləşmiş Ştatların prezidentinin imzaladığı sazişdən çıxmaqla nəinki dövlətin öz vəd və öhdəliyinə sədaqət prinsipini, eləcə də beynəlxalq qaydalar kodeksini, beynəlxalq davranış normalarını pozdu. Ətrafının, müttəfiqlərinin bütün inandırmaq səylərinə baxmayaraq, İranla müqavilədən çıxdı və bununla da yeni sanksiyalara start verdi. Bu sanksiyalardan isə təkcə İran yox. Bu İslam Respublikasına sərmayə yatırmağa başlayan, burada işgüzar maraqlara malik olan Avropa ölkələri də itirəcək. O Avropa ölkələri ki, Vaşinqtonun həm siyasi, həm də hərbi siyasi müttəfiqləridir. İndi isə Trumpın çıxdığı sazişin mahiyyəti barədə. Qısaca, uzun müddət idi ki, Amerika Birləşmiş Ştatları İran İslam Respublikasını nüvə silahı yaratmaq iddiasında günahlandıraraq təzyiq altında saxlayırdı. Tehran nüvə silahının bir addımlığındadır. Bu ölkəyə nüvə silahına malik olmağa imkan vermək olmaz deyə İrana necə deyərlər, rahatlıq vermirdi. Ağ evin İslam ölkələrində kütləvi inqilablar, amansız müharibələrə rəvac verilməsində fəal rol oynayan o zamanki prezidenti Barack Obamanın hakimiyyəti dövründə İranla imzalanmış bu müqavilə elə bil ki, sakitləşdirici istisna idi. Bir növ Ağ ev sanki sübut eləmək istəyirdi ki, onun davası bütün İslam dünyası ilə deyil, əgər qaydalara riayət olunarsa, belə də ola bilər. İran İslam Respublikası bu müqabiliyəyə görə Uranı dinç məqsədlərlə zənginləşdirdiyini ispat eləməli, İranın necə deyərlər özünü yaxşı aparmasına, Uranın razılaşdırılmış miqdarda işlənməsinə, sazişin Tehran üçün cızıqdan çıxmayacağına isə Rusiya zəmanət verməliydi. Hər şey yaxşı gedirdi. Ta Amerika Birləşmiş Ştatları tramplin yaradaraq bu sənədin üstündən tullanana qədər. Tapmaca qoca isə təkcə İran İslam Respublikasının yox, elə Britaniya, Almaniya və Fransanın da başı üstünə hoppandı. Suriyada güya kiməvi silah tətbiq etdiyinə görə Bəşər Əsədin cəzalandırılması əməliyyatına bir tər haqq qazandırmağı bacaran doğma Britaniya Amerika İngiliscəsində bu dəfə başa düşmədi. Bu addımla iki dövlətə beynəlxalq baxış dəyişdi. Bu dövlətlərdən biri təbii ki Amerika Birləşmiş Ştatlarıdır. Bundan sonra haqq ədalət etalonu olmaq asan olmayacaq. Ya da ümumiyyətlə mümkün olmayacaq. Bundan sonra bütün dünyada insan haqlarından nə qədər istəyirsən danış. Dövlətlərin haqqına hörmət etməyən bir dövlətin insan haqlarının arbitrliyini kim inanar? Hansı haqla ya da rəhbərlik etdiyi ölkəni dünya diktatoru edən prezident əlahidə bir ölkədə hansısa rəhbəri prezidenti diktatorluqda necə ittiham edə bilər? Hansı üzlə, hansı sifətlə, hansı əxlaqla? Bugün dünya çox narahatdır. Ona görə ki, Donald Trump nüvə sazişindən çıxdığını təsdiqləyən imzası ilə həm də dünyada heç bir qaydanın bundan sonra qalmamasına qol qoydu. Bugün dünya Trumpdan sonra nə olacaq sualı ilə üz-üzədir. Qabaqda gedən zəncirlinin ardınca daha hansı ağlının hansı sənəd altından imza götürəcəyini ya da dediyi hansı sözün arxasından Trumpçasına geri çəkiləcəyini həyəcanla gözləyir. Rusiya Federasiyası və Putin Allah bilir bugün hansı mövzuda susur və bu susqunluq nə qədər davam edəcək və ya kim özünü mini Amerika kimi aparacaq bu dəfə? Bütün beynəlxalq davranış tərzləri, öhdəliklər, müqavilələr, sazişlər böyük bir sarsıntı keçirib. Donald Trump nüvə sazişindən bir tərəfli qaydada çıxmaqla Birləşmiş Ştatları həm qeyri-ciddi, həm də çox təhlükəli bir dövlətə çevirməkdədir. Buna qədər bir neçə dəfə Vaşinqton özünü beynəlxalq qanunlardan tam müstəqil aparmışdı. Hər belə özbaşınalıqdan, hər belə öz buşunalıqdan, hər belə özünü barakmaqdan sonra beynəlxalq qanunlar itirmişdi. Bu qanunlara bəşəriyyətin etibarı və etimadı azalmışdı. Amma Amerika Birləşmiş Ştatlarının tarixi bir sənədin altından öz imzasını bu şəkildə götürməsi artıq misilsiz bir dərəbəylik idi, nə bilim, dərə prezidentlikdi, filandı. Dünya bir-birinə dəyəcək. Donald Trumpın addımı İrana da münasibəti dəyişdi.
beynəlxalq münasibətlərdə Tehranın Vaşinqtondan daha etibarlı tərəfdaş olduğu üzə çıxdı. Hətta iş o yerə çatdı ki, dünəlik Ağ evin az qala istənilən qərarının qeyd şərtsiz dəstəkçiləri olan Britaniya, Fransa və Almanya kimi Avropa sütunları da Trumpdan üç çevirdilər. Biz heç kimin vasallı olmaq niyyətində deyilik deyə bəyan etdilər. Bir iki həftə əvvəl Ağ evin həyətində özünü babası ilə oynayan çocuq kimi aparan Fransa prezidenti 2-3 gün içində çox böyüdü. Alman nənə Angel deyir ki, biz Ağ ev üçün qoruyucu mələk deyilik. Tereza nənə də özünü Trumpın piyaləsində mey hesab eləmir. Yəqin elə buna görədir ki, Amerika Birləşmiş Ştatlarının prezident və zakonisinin uzun və dolaşıq qol qoydusunu izah eləmək onun ideoloqları üçün asan deyil. İndi çox məsələnin üstü açılır. Yavaş-yavaş aydın olur ki, Trump administrasiyasının açar figurları niyə bir-birin ardınca Donald'ın komandasından gedirmişlər? Məsələ heç də Trumpın imzasının bu mürəkkəblikdə olmasının hansısa psixoloji səbəblərində deyilmiş. İran İslam Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Cavad Cahangirzadə ilə görüşdü. Səfir diplomat soyuqqanlılığını qorumağa çalışsa da, hiss olunurdu ki, üstündən heyrətamiz bir şok keçib. İndi bundan sonra İrana nə qədər istəsən təsəlli ver. Trumpın proqnozlaşdırılmaz biri olduğundan sabah yenidən öz imzasını geri atacağına inandırmağa çalış. Boş söhbətdir. Kimsə inanmayacaq. O cümlədən ilə səfirdə. Cənab səfir, Donald Trump belə çıxdı. Nüvə sazişindən. Bu Amerika Birləşmiş Ştatları prezidentinin bu hərəkətini İranın Azərbaycandakı səfiri olaraq necə qiymətləndirirsiniz? Bismillahirrahmanirrahim. Baxın, bizlə Amerikanın döyüşməri indi deyil. 40 ildir bu döyüşmə var. Bizim ali din rəhbərimiz bu təzə çıxışında da buyurdular ki, Amerikalılar bundan narahatdırlar ki, şah gedib, onların bir dənə çox belə əsaslı mövqiyyətlər əllərindən çıxıb. Biz o, elə bu 40 il bu qaydaları görürük, bu sözləri görürük. Onlar ki, cümhuriyyət istəyirlər, onlar ki, demokratdırlar, hamısı elə prezidentlə gəlirlər, amma alçaq uca, yavaş, boş danışırlar ya bəh danışırlar. Trumpın sözləri nə beynəlxalq hüququyla tutur. İran və 6 ölkə, 3 dənə Avropa ölkələr, Rusiya, Çin və sonra da Amerika qatışdı buna. Ki bu 5 plus 1 idi, sonra oldu 5 İrandan, sonra oldu 5 plus 1 İrandan. Amerikalılar qatışdılar ki, edə bilsinlər, yardım eləsinlər. Bu danışıqlar siz də bilirsiniz, Azərbaycan möhtərəm xalqı da bilir ki, illər bu öldü gedirdi. Xüsusilə Cənab Prezident Ruhani iş üstə gələndən sonra 2 il bu danışıqlar oldu. Amma axır qismətlə 5 ay yarım dalbadal danışıqlar oldu. Günlər, həftələr danışıq oldu. Gəldi, yetişdi bir dənə çərçivaya. Bu çərçiva tamam o ölkələr ki, var idilər və sonra da UN yolu ilə gəldilər. Bir dənə də orada bir saziş oldu ki, İran Nova sahəsində bomba tərəfindən ki, əvvəldən də demiş ki, getmirəm, getməsin. Bizim imkanlarımız vardı, istansiyalarımız vardı, onları məhdud edədi. Bizim santrifüjlər vardı, onları götürdük. Biz öz sədaqətimizi, öz düzgünlüğümüzü biləndirdik. Ondan bu yana, 2015-dən bu yana, indiyəcən yüzlər heyət gəlib, nəzarət ediblər. Hamısı bir-bəbir deyiblər ki, İran verdiyi sözə qalıb və verdiyi sözün üstündə var. Amma Donald Trump o zaman ki, gəldi seçkiyə, onu da dedi ki, mən bunu çıxsam, olsam prezident, vuracaq bir-birə, burada bir-birə. Siz baxın, o ölkələr ki, müvafiqət elədilər. 2-3 dənə ərəb ölkələri ki, bizlə biyyət problemləri var, bir də qasıb ölkə gəldi bundan. Amma baxın, bir Avropada, İngiltərə, Almaniya, Fransa, Belcik, İtaliya və. Nə qədər səmimidir sizcə onlar? Onlar axıracan öz mövqələrini dayanacaqlar, yoxsa hansısa bir müddətdən sonra dəyişə bilərlər? İndi bir dənə zamandır ki, çox əhəmiyyətli zamandır. Onlar gəlirlər, deyirlər ki, biz sizlə müvafiqik. Siz dayansaq, biz də dayanacaq. Bu söz özü çox əhəmiyyətlidir. Donald Trump istəyir ki, Singapurda Şumalı Koreya ilə rəhbəri ilə görüşsün. Onun əvvəl sualı bu olacaq ki, sən gəldin mənlə görüşün, sonra ki, prezident gəlsə, qabaqdan prezident gəlsə, ayrısı nə olacaq? Məyə qərardır, ölkələr bir-birindən qərar bağlasınlar, ondan sonra vursunlar yerə. Ola bilər, mən sizdən bir bəna alıb, köhnə bəna.
pulum verin, qurtulsun, gedin buna plan töçün, gətirin, bənna, əmələ, fəhlə, hamısını töçün, bir dənə bir neçə mərtəbə bina düzəldim, qutulandan sonra deyir, mən onu qəbul eləmirəm. Ola bilər. Eləyə bilməz. Əgər bu cür daş-daş üstə dayanmaz, əgər beynəlxalq əlaqələr, kontraktlər bu cür aradan geçsə, amma bu iki opsiya ölkələr qalsınlar, təbiidir ki, bugünləri biz çox qarşılırıq bu növ baxmaqlığı. Cənab Erdoğan, mən də regionundan danışıb, cənab Putin danışıb, Azərbaycanın möhtərəm hükuməti, Xarici İşlər Nazirinin danışıcısı danışıb. Bunlar hamısı bizə çox möhtərəmdir və çox da biz bunları vururuq. O ki, var, bu fəqət İrana narahatçılıq deyil. Bu dünyaya narahatçılıqdır. Əgər qərarlı ölkələr bir-birinlə gəlsinə bir kontrakt bağlasında, sonra vursun altına, onda siz nə etmək olar? İndi siz Azərbaycan bizlə kontraktınız var, Gürcüstanla kontraktınız var, Rusiya ilə var, Türkiyə ilə var və çox ölkələrlə var. Sabahlam gəlsinlər, iş bitəndən sonra üstünə yox, biz bunu qəbul edirik. Ola bilər. Bu iki nəfər sadə insan arasında ola bilməz. Hardan qala iki ölkə arasında? Hardan qala UN gələ ona bir dənə onu təyitliyə, onu qəbul eləyə, onu gətirə bir dənə biləsindən UN-də qətnamə vursun və desin ki, bu nəzərə gəlir ki, bu cür baxışlar siyasətə, dünyada tamam xalqın zərərinədir, bütün ölkələrin zərərinədir. Ki, çəncləri görmüşük, bu beynəlxalq aləm bu müharibələrin nə yüzdə olub? Bir də insanlar ki, beynəlxalq kontraktlərə heç mə uyğun durmayıblar, yerlərində durmayıblar. Ona görə nəzərə gəlir ki, bu həm Amerikanın prestijini dünyada aparır sual altına, həm eləyə bilir, opsi ölkələrə də sədmə vursun. Günlərim İngiltərə Amerika ilə dostluq çox deyə, bizlə, niyə bizlə müdafiə edir? Almaniya bizlə niyə müdafiə edir? Fransa bizlə niyə müdafiə edir? Almaniyanın kansleri Merkel dedi ki, İranın İsraillə bağlı hərəkətlərini güya aviya zərbələr olub, bunları biz deyirik. Olub mu belə bir zərbələr? Bizim Xarici İşlər Nazirinin danışanı dedi. Bəşər Əsəd deyir ki, o mənim ölkəmə bomba atıb, mən də onun ölkəsini atmışam. Bu üçün biz İsraili qəbul eləmirik. Və deyirik, bir dənə qasibdir, işqal eləyəndir, müsulmanları torpağından ölkəndir işlə, bunda şəkkimiz yox. Bu üçün müharibəyə tərəf getməkliq olsa, bir gün İsrail indi tamam ölkələrə zərərdir. Həmsəbir, o konkretdir. Bu, əgər qərar olsa, bu cür bir sözlüklə bizim Xarici İşlər Nazirini danışanı bunlar deyər. Onun sözlərinə baxsaq, onun sözləri budur ki, biz heç müharibədə, nə indi İran? Ta İranın tarixində heç məq olmayıb ki, İranda bir dənə hükumət əvvəl gedə müharibəyə. Məyə müharibənin qalanında dayanır. Onu çox səmimi və sadə deyiblər. Amerika Birləşmiş Ştatlarının bayaqlara adlarını çəkdiyiniz müttəfiqləri bu dəfə İranın yanında oldular. Almaniyada, Britaniyada, Fransada, Belçikada, Türkiyə və s. və ilaxı. Bunlar hamısı oldular İran İslam Respublikasının mövqeyinə yaxın bir yerdə. İndi sizcə İran İslam Respublikasının yanında olan Amerika Birləşmiş Ştatları müttəfiqləri məcbur elə biləcəklərmi, vadar elə biləcəklərmi ki, Ağabey yenidən öz qərarına baxsın və təzdən bu nüvə sazişinə qayıtsın? Mümkündür mü belə bir şey? O ki, Trump-dan biz görürük, çox yaxşı baxmırıq ki, Trump qayıtsın, bir də bu. Əlbəttə, bir gün də, ya dünərində bir çıxış eləyib, deyib ki, biz İranla bir dənə bir böyük saziş eləyəcək, çox belə müşəşə, çox belə imkanlı bir saziş. Sən bu elədiyin sazişə dal çövürsən. Amma gözlənməzliyi eləyir də bu bəlkə elədir. Hala haradan tələt dözəcək, bir də gedək saziş eləyək bir yerə yetirək. O ki, bizim faslar deyərlər ki, o zadır ki, təcrübə eləyibsən, bir də təcrübələ məxliq, bu hətmən xətadır və bu düzdə öylə. İnsan gələk gəlsin, sabit olsun, söz ki, verib sözünə möhkəm olsun, ondan sonra onu eləmə olaya ehtimad eləyəsən. Sən hələ əvvəl pelləri vursan, ehtimad aradan aparsan, sən pellərin altını vur, duvarın altını vur, hamısı döküləcəkdir. O ki, biz həmməşə demişik, Amerika ilə bizim, Amerika ilə bizim bir dənə bir etimadsızlıq duvarımız var. Trump gəldi, subut elədi ki, bu etimadsızlıq duvar düzüymüş. İnanmırdınız da əvvəldən? Əvvəldən inanmırdıq. Amma gəldilər, Obama zamanı gəldilər, kontrakt qurduq.
Bizdə bir dənə ölkə beynəlxalq müqərrəratına, qanunlarına başımız əyirik. Dedik, bu çərçivədə gedirik. Amma deyirdik ki, Amerikanın ipi üstə odun qoymaq olmaz. Deyirdik ki, bu duvar etimadsız duvardır. Trump gəldi bizə dedi ki, siz düz fikirlisiniz. Və bu duvar etimadsızdır. Ola bilərmi? Dünyada onlar ölkə bir zatdan bir fəhimlər olsun. Bir dənə ölkə desin, yox. Dedi ki, bir xiyavanda, radioda dedilər ki, o maşınlara, möhtərəm sürücülər zad olsunlar, diqqət eləsinlər. Bir dənə maşın zad gedir, xilaf gedir. Elə bil, məsələn, bir dənə bir prospektdə. Birinin radiosu açıq idi, dedi, bax. Bunlar deyirlər, biri gedir, bunlar hamısı tərsə gəlir. Ola bilərmi? Dünyada beynəlxalq əlaqın içində biri desin, elə mən düz bilirəm. Fransa düz bilmir, Britaniya düz bilmir, İran düz bilmir, Azərbaycan düz bilmir, Türkiyə düz bilmir, Rusiya düz bilmir. Proqnozlarınız necədir? Necə olacaq siz ki? Biz deyərik ki, sabah gəlsə sabahın fikirlərik. Biz buna qayırıq ki, dediğimiz, verdiğimiz sözün üstündə varıq. Haqqımızdan da keçmərik. O haqq ki, bizə verilib, onun üstündə varıq. Biz 8 il yarım İraqla müharibə eləmişik. Bir santimetr onun torpağından götürməmişik. Bir santimetr torpağımızdan verməmişik. Bu İran tarixi, 2500 il tarixində İran həmişə müdafiə edib. Heç moğə, heç kəsə hücum çəkməyib. Burada da deyir, niyə heyr regionda deyirik ki, elə sülh ola? Amanatlıq ola. Amanatlıqda insanlar bir-birinin yanında rahat sində canlı qədərlər. O zamanlar geçib bombayla bir-bir aradan aparaq. Amma insanlar tapılırlar, bir dərli bir daş atır quya, 40 əqirlə çıxardamır. Elə bu, əvam içində söz deyil, adı adamların içində söz deyil, elə siyasətçilərin içində var. Sizcə, niyə bu dəfə Almanya, Britaniya, Fransa və digər ölkələr Amerika Birləşmiş Ştatlarının yox İranın yanında olurlar? Amerika, Trump, bu seri bir dənə böyük səhv elədi. O böyük səhv də buydu ki, bu kontrakt bütün o ölkələr ki, siz saydınız, o bütün ölkə, Avropa hamısı yığışdı, 3 dənə ölkəni teroika mərif elədi. İngiltərə, Fransa və Almanya. Bu çoxdanın sözüdür. Bu 20 il bundan əvvəl ötən prezident Ağay Xatəmi vəxtindən hey bu danışıqlar getdi qabağa, getdi qabağa. Bizim Döktür Ruhani indi prezidentimiz o zaman Təhlükəsizlik Ali Şurasının dəbiri idi. O zamandan bu danışıqlar oldu, gəldi. Həmişə buydu ki, Amerika deyir ki, bunlar bizdən saziş eləmirlər, sizdən saziş eləmirlər. Bu seri saziş əyləşdi, Xarici İşlər Naziri səthində yazıldı. Xob, bu fəqət İrana görə deyildi. Bu hürmətsizlik fəqət İrana görə deyildi. Bu hürmətsizlik, onlar da çəhləşmişlər üstulun o yanda, bu yanda, onlara da var idi. Onlar da baxdırlar, bunların zəhmətləri heçə getdi. Onlar da gəlirlər, əyləşirlər, baxırlar, müxtəlif beynəlxalq, o yerlər, o ajansı, Nova ajansı gəlir. Onlar tamam sənət verirlər. 3 aydan bir, 6 aydan bir, 2 aydan bir nazirləri gəlir, baxırlar, nəzarət edirlər, dəqiq. Onlar vururlar ki, İran öz sözün üstündə var. Bunlar deyilə, bəs biz öz sözümüz üstündə varıq. Bir günlərim Amerika ilə hər kim geçsə, gələ baxa, gələn prezident nə baxacaqdır, nə cür baxacaq işə. Ola bilməz. Bir günlərim siz bizimlə kontrakt bağlamışıq Xəzərdə, dəmir yolunda. Ola bilər. Sabahlarım, ayrı prezident gələb bizdən deyə. Çünki iki hükumət arasında bağlanır. İndi burada iki hükumət arasında bağlanır. 6-7 hükumət arasında bağlanır. UN gəlib bunu təyid edib. Ola bilərmi? İndi bu ölkələr ki var, nüvə sazişində qalan ölkələr, Avropanın nüfuzlu ölkələri, məşhur ölkələri, qüdrətli ölkələri, onların İran İslam Respublikasında yəqin ki, son müddətdə hansısa sərmayələri də var, onlar hansısa bir iş birliyi yapırlar. Var mı belə bir işlər? Neft sahəsində yapırlar, yol sahəsində yapırlar, ticarət sahəsində yapırlar. İtkiləri ola bilər də burada, əlbəttə. Mən cümanım budur ki, onlar çox siyasi sahədən ilə narahatdırlar. Siyasi sahə onlara çox narahatçılıq gətirir. Ona görə ixtisadi sahədən də narahat ola bilərlər, amma siyasi sahədən çox narahatdırlar. İndi bu günlərim Trump durur gedə Kore Şumalının rəhbərinə görüşsün. Nə sahədə? Bizzət yazdılar. Sabahlan bir ayrısı gəldi, bunu vurdu. Nə edəcəklər? Bu deyil. Yəni, insan özün qoysun onun yerinə. Hər ölkə özün qoysun onun yerinə, bilər ki, İran gələ himayət olunsun. Ola bilməz. Biz demişik, bir yol gedəcəyik. Bu yolda da
bu işləri görəcək. Hamısını görmüşük, deyəndə, yox, hamısı qələr. Hala heç birini qəbul edəmirəm. Aydındır, cənab Səfir. Təşəkkür edirəm. Sağ olun. Vaxt ayırdınız bizə. Bilirəm, darmacaldı, tələsirsiniz. Çox sağ olun. Çox sağ olun, mən sizdən də çox təşəkkür edirəm. Biz keçənkilərdə də möhtərəm Prezident Əliyev, Azərbaycan xalqı, Azərbaycan hökumətinin yardımını görmüşük. Bundan da belə həm gözlürük, həm əminik ki, bu qardaşlıq elə inşallah davam tapacaq. Bu işlər ki, Azərbaycanla İran arasında başlanıb, həttimən nə fəqət İran-Azərbaycanın inkişafına, region inkişafına həm yaxçı şahid olacaq, misal olacaq, həm də bu qardaşlıq özünə olacaq bir dənə simbol və buna görə biz çox şadıq. Sağ olun. Çox sağ olun. Çox sağ olun. İndi isə Birləşmiş Ştatlardan törəyən başqa bir mutant halət haqqında. Birləşmiş Ştatlar Kongresinin Helsinki Komissiyasında Azərbaycanla bağlı dinləmələr, daha doğrusu inləmələr olub. Bəli başdan deyim ki, məni bu komissiyanın sədrinin, hansısa kongresmin Chris Mris olması əsana rahat eləmir. Erməni pərəsti, hindu sevərdi, qeydi, biseksualdı, bunun da heç bir fərqi yoxdur. O boyda Trump-Vay qəzasından sonra bunlar hamısı təfərrüatdır. Mən tamam başqa mətləblərdən danışacağım. Bu kongresdir, konkristdir, nə bilim, nə zibildir. Bura şikayət husub qaytaran Emin Millidən. Bu mayaqlılar tipi məməllər sinifi orduxanla, onların vətənə xəyanətindən. Belələri hansısa kongresdən yox e, lap şeytan özündən belə fürsət diləməyə razı olarlar. Tək ki, bu kiçik, amma müsəlman dövlətlərinin ən sabiti, ən mütərəqqisi, ən dünyəvisi, ən yaxşısı gözdən salınsın. Bu adamcıqlar xalqı, dövləti, onun rəhbərlərini şirkəbə bulaşdırmaqdan çəkinmirlər. Amma niyə axı? Mən Emin Millidir, antimillidir, nədir? Onun çıxışına xəcalətlə qulaq asdım. Bu adam xarici ölkədən öz doğma vətəninə cəza istəyirdi, tələb eləyirdi. Bunun oyanası yox deyə. Məni bağışlayın və indi eşidəcəyinizi də söyüş kimi qəbul eləməyin. Amma bu hərəkət kişilikdən deyil. Bu bir qeyrətlikdir, bu bir namusluqdur. Vətən anadırsa, bu öz anasını tənbih üçün, cəza üçün başqasına bağışlamaq, həvalə eləməkdir. Azərbaycanı korrupsiyada, rüşvətdə, ağlı qaralı min suçda günahlandıran rəzillər. Yəni siz anlamırsınız ki, hətta Azərbaycanın 10 milyonluq əhalisinin hamısı kütəvi şəkildə rüşvətə, korrupsiyaya bulaşarsa belə siz ona irad tutmağa haqqını artıq itirmişsiniz. Çünki bu günahlardan, bu cinayətlərdən min dəfə ağırına siz batmışsınız. Bu cinayətin adı vətənə xəyanətdir. Ən ağır günah budur, ən ağır cinayət budur. Dönərdək siz erməni olmağı təhqir sayırdınızsa, bugün erməniyə oxşamağı təşviq edirsiniz. Hələ də başa düşə bilməmisiniz ki, ya, hər millətin, xalqın, dövlətin özünə məxsusluqları var. Bu eksklüzivliyi kimsəyə qəbul edə, kimsə etməyə bilər. Amma bununla barışmaq lazımdır. Eyni cinsizlərin nikahına xeyir-dua verən bir dəyərlər sistemini qəbul edən heç bir dövlətin Azərbaycana mənəviyyat qidi olmaq haqqı yoxdur. Bir kərə yüksələn bayraq bir daha enməz kəlamını böyüklərimiz LGBT bayrağı haqqında deməyib. Bu bizim Azərbaycandır. Biz Azərbaycan ismini bütün hallarında sevirik. Siz bəyənmirsiniz isə, rədd olub gedə bilərsiniz. Necə ki, getmişsiniz. Özünüzü xatırladıb, ürəyi bulandırmayın. Gedin özünüzə bir başqa Azərbaycan yaradın, başqa vətən tikin, artın, çoxalın. Özünüz kimi viruslar, mikroblar doğub törədin. Üfunətinizi ölkəmizin havasına yığışdırın. Görün imdadı kimdən istəyirsiniz. Kimin üzərinə sanksiya istəyirsiniz? Hansı ölkə cəza istəyirsiniz? Mən bütün ziyalılardan, təhqir etmə deyə mənə tövsiyə verən axsaqqallardan, ağbirçəklərdən üzr istəyirəm. Amma axı mən bu insanların adlarını çəkməliyəm. Yaxşı, indi bütün bunlardan sonra mən Ümum Milliyə binamus deməməliyəm. Orduxana bir qeyrət deməməliyəm. Mən demirəm, siz deyin. Necə eləyim? Mən həyatımda çox eybəcərliklər, mənəvi kiflik və naqisliklər görmüşəm. Amma ana bacısının namusu, isməti, atasının, babasının qeyrəti olan vətəni, mama rozalığa təğiril bas olmuş, Emin Milli və Orduxan kimi xacələr, valla nadir nüsqələrdir, beləsini görməmişəm. Adıma deyərlər ki, ay yoldaş, ay yaldaş, axı yaladığın yal özgənindir və bu özgə də Azərbaycanı, onun liderini tanıyır. Bu dövlət əməkdaşlığı sənin kimi qulağı kəsikdən milyon dəfələrlə üstün tutur. Bəli. Emin antimilli. Amerika Birləşmiş Ştatları bütün özünə müştəbehlik və dövlət xudbinliyinə baxmayaraq anlayır ki, enerji təhlükəsizliyi daha vacibdir. Nəinki sizin kimi gigiyenik təhlükəsizlik vasitələri. Bu ebəcərliyi özünüzə necə rəva bilirsiniz axı? Siz ana südü əməmsiniz, bəlkə bu vaxt ananızı başqa səmib. Emin Orduxan, mən bugünə qədər dözürdüm və düşünürdüm ki, siz heysiyyətin, qürurun ən aşağı yerinə salınanda birdən aylar və özünüzü də, soyadınızı da hifz eləyərsiniz. Amma siz nə elədiniz? Azərbaycana bir kol diye değiştiniz. Doğrudan mı Azərbaycan aldığınız tula payından ucuzdur? Doğrudan mı dizine kısılıp merhamet umduklarınızın sizden bir defelik
vasitə kimi necə istifadə etdiklərini hiss eləmirsiniz. Yaxşı, tutaq ki, taxılanda hiss eləmədiniz. Bəs çıxarılanda Trump'ın imzası girsin gözünüzə. Ədaləti siz o imzada axtarırsınız. Yaxşı axtarını, amma əvvəl aparıb verin də bu imzanı ekspertizəyə. Qoy görək bu qolun sahibinin nəbzi necə işləyir. Bütün dünyaya ədalətsizlik treningi keçən bir ölkəni siz Azərbaycanı cəzalandırmağa çağırırsınız. Yaxınlarınızın başından bir tük əsiyi olanda tumanınızı başınıza çəkirsiniz. Amma kör gözlərinizlə görmürsünüz ki, elə sığındığınız o boyda ölkə məhz bir dövləti başqa dövlətlə müttəfiqlik etdiyinə, sizin təbirinizcə desə yaxın qardaş, dost, qohum olduğuna görə cəzalandırır. Siz Azərbaycanı bir-iki xoşa gəlməz təsadüfə görə günahlandırırsınız ki, burada güya insanları siyasi əqidəsinə görə yaxın qohumlarından üz çevirməyə məcbur edirlər. Amma Amerika Birləşmiş Ştatlarının Rusiyaya, İrana görə cəzalandırdığı dövlətləri görmürsünüz. Onda gözləriniz üçün bir kör ərəb mahnısı sifariş verin. Onda anlayacaqsınız ki, ərəb baharını qaranquşlar yox, tamaqafqlar qanadlarında gətirir. Qarabağ davası aparmağa bir yeriniz çatmır. Axı, daha nə qədər demək olar ki, Qarabağ məsələsi həll olandək, siz həqiqətlə desəniz, mən bir jurnalist olaraq o doğrunu, həqiqəti bloklayacağım. Ona görə ki, yersiz həqiqət bəzən yalandan daha təhlükəlidir. Bugün Azərbaycan müstəqil dövlətliyini qorumalıdır. Bu bir gün olacaq, bir yıl olacaq, bir əsr olacaq, vacib deyil. Dövlət maşını öz yoluyla gedir. Ətrafda bu qədər uçurum, bu qədər təhlükələr, bu qədər karvan basan quldurlar, quldurbaşlar var. Amma avtomobil yüksək peşəkarlıqla idarə olunur. Və birdən-birə siz ortaya demagogik bir ritorika atırsınız. Axı bu maşını nə qədər eyni şəxs idarə edə bilər? Biraz da biz sürəkdə yorulmuşuq eyni adamla. Cəhənnəmə yorulmuşuz, görə də üstəlik. İndi siz maşın sürmək istəyirsiniz deyə bir sükan arxasına günəşi küləş, sağlamı sağmal oxuyan bir maşını otuzdurmalıyıq. Orduxanlar, sizin qohumlarınız sizdən ona görə imtina etmirlər ki, onları kimsə buna zorla təhrik eləyir. Onlar doğrudan sizin kimi xain və düşmənlərlə eyni nəsildə bundan sonra təmsil olmaq istəmirlər. Məni cinatdan mindirməyin. Bilirsiniz ki, boşuna danışmıram. Faktlar gözünüzü çıxaracaq qədər çoxdur. Real TV vasitəsilə birbaşa yayımda sizə müraciət etmək istəyən yerlərinizdən, yaxınlarınızdan şəxsən mən xahiş eləmişəm ki, sussunlar. Sizə görə özlərini biabır etməsinlər. Mənim ötürü prioritet Azərbaycandakı rejimdir. Ermənistandakı yox deyə satqın, xain bəyanatlar verən antimilli eminlər gələn bazar günü siz görmədiyiniz, təsəvvür etmədiyiniz bir efir görəcəksiniz. Və buna görə sizə qibt eləmirəm. Hansı ölkədən, hansı təyyarənin yük yerində nisbətən iri ölçülü köpəklər üçün nəzərdə tutulmuş, nəfəs almaq üçün hava oynaması imkanlarına malik olan xüsusi çamadanda, kimin hansı diplomatın zəmanəti altında, hansı ölkəyə və necə uçması, uçurulması barədə prosesi şəxsən icra edən şəxslərlə müsahibə istəyirsiniz? Yadan çıxarmayın. Mən düşmənə aman verəcək qədər rəhmdil deyiləm. Azərbaycanda hər şeyin pis olduğunu ancaq düşmən iddia edə bilər. Bu ölkədə dilənçi var. Zibil yeşiyində çörək axtaran bonucu var. Küçədə gecələyən səfil var. Amma onların sayı Vaşinqtonun, Berlinin, Amsterdamın, Parisin küçələrindəkindən dəfələrlə azdır. Ağ evin qarşısından keçən yolun kənarında Klyonkadan palatka qurub dilənən dilənçini siz bəlkə də azadlıq simvolu hesab edirsiniz. Amma mən ona 20 sent verdiyimə görə söyüş söymüşdü və ardınca o 20 senti necə tullamışdısa səs hələ də qulağımdadır. Kongresin binasının həndəvərinə yaxşı-yaxşı baxın. Görün, yenə o kök zənci arvadı itəliyərək qapıdan uzaqlaşdıran mühafizə polisi oradadır hələ. Mənə hindu başı kəsib, hindüşka əff edən prezidentlər demokratiya nümunəsi ola bilməz. Bugün Azərbaycanın uğurunu götürməyə gözlərinizin gücü çatmır. Amma elə ayaqlarının arasında qantel qaldırdığınız Amerika Birləşmiş Ştatlarının informasiya nəhəngi Associated Press Qarabağa səfər etmək üçün icazəni artıq Azərbaycanın alır. Financial Times deyilə. Bu, sizin lənətlədiyiniz, düşmənçiliyə apardığınız Azərbaycan haqqının tanınmasıdır. Bir lapşin yaxalanması onlara bəs elədi. Bir-iki muska-muska yaxalanması da sizə bəs eləyəcək, inanın. Necə deyərlər, su döyürər, gəmi keçər. Azərbaycana dünya limanları yanaldı. Heydər Əliyev bir mərkəz olaraq bu dəfə də mötəbər bir toplantını öz ətrafında birləşdirdi. İndi təsəvvür edin, Bakıya bu konfransın qonaqları öz gəmisi ilə gəlib. Xəzər böyük bir gəmi fəşanlığa qərq olardı. Dünya limanlarının yan almağa Bakını seçməsinin səbəbləri çox olsa da, əsas səbəb birdir. Burada işləmək üçün rahat, arxayın, təhlükəsiz mühit var. İşləyirsən də, işindən ləzzət alırsan. Biz tədbiri demək olar ki, canlı yayında tamam işıqlandırdıq. Tamaşaçılarımıza tam məlumat vermək üçün bacardığımızı etdik. Nüfuzlu, hər birinin arxasında zəngin fərdi biografiya və bir limançı tarixi dayanan insanlarla danışmaq qürur verirdi.
iki qonaq üzərində isə xüsusilə dayandıq. Bunlardan biri Birləşmiş Ərəb Əmirlikləri, Dubay Əmirliyinin Dəniz Limanları, Gömrük və Cəbələli Azad Zona Komitəsinin sədri, digər World Şirkətlər Qrupunun prezidenti Sultan Əhməd bin Sulayim, ikinci həmsöhbətim isə Dünya Limanlar Assosiasiyasının prezidenti Santiago Mila idi. Əvvəl Dubay möcüzəsinin müəlliflərindən biri Sultan Əhmədlə görüşdük. Cənab Sulayim, Azərbaycana xoş gəlmisiniz. Real televiziyası adından sizi salamlamaqdan məmnunam. Necə gəldiniz? Necə yerləşdiniz? Xoşunuza gəlirmi bizim ölkəmiz? Thank you very much. It's my pleasure to come to Azerbaijan, especially to beautiful Baku. Təşəkkür edirəm. Azərbaycana, xüsusilə gözəl Bakıya gəlmək mənim üçün xoşdur. Artıq 20-25 ildir ki, bu ölkəyə səfər edirəm. Ölkənizdə heyrətamiz dəyişikliklərin, inkişafın şahidi olmuşam. Ölkənizdə əsl lider baxışı var. Cənab Prezident İlham Əliyev ölkəni heyrətamiz şəkildə dəyişib. Təkcə fiziki baxımdan deyil, eyni zamanda düşüncə baxımından bu dəyişikliyə nail olub. Azərbaycanda bir çox insan 20 il əvvəl dünya, Azərbaycanın imkanları və rolu barədə çox məlumata malik idi. İndi isə yaradıcı, beynəlxalq ticarətlə məşğul olan azərbaycanlıları görmək olar. Bugün mən oteldə qalanda Azərbaycanı ziyarət etməyə gələn Birləşmiş Ərəb Əmirlikləri, Dubaydan çox sayda turistlər görürəm. Bu, kifayət qədər böyük nailiyyətdir. Düşünürəm ki, prezidentin rəhbərliyi ilə hökumətin izlədiyi siyasət uğurlu siyasətdir. Mən bilirəm ki, Cəbələli Azad Ticarət Zonasının uğrunda sizin şəxsi iştirakınız olub və regionun biznes potensialını inkişaf elətdirmək üçün sizin təcrübənizi biraz bilmək istəyirəm. I worked in Cəbələli. Mən 1982-ci ildə Cəbəl Əlidə fəaliyyətə başlamışam. Cəbəl Əli ilə bağlı maraqlı faktlardan biri odur ki, Cəbəl Əli nəhəng liman böyük sənaye infrastrukturu idi. Lakin burada heç bir biznes qurulmamışdı. Təcrübə keçən bir işçi kimi mən nə edə biləcəyimi düşünürdüm. Sual verdim ki, hökumət biznesi təşviq üçün nə edə bilər? Bir də gördüm ki, hökumət azad zonanın yaradılması ilə bağlı qətnamə qəbul edib. Qətnamə 1980-ci ildə Dubay şeyxi Əlahəzrət Rəşid tərəfindən verilmişdi, lakin heç kim həmin dövrə qədər heç nə etməmişdi. Belə ki, mən şeyx Əlahəzrət Məhəmmədə müraciət etdikdə o dedi ki, səncə bu layihə alınarmı? Mən dedim, bəli, alınar. Çünki mən qətnamə ilə bağlı eşitdikdə dünyadakı azad ticarət zonaları ilə bağlı araşdırma aparmışdım. Həmin vaxt nə Google, nə də internet var idi. Ona görə mən azad zona deyəndə nəyin nəzərdə tutulduğunu öyrənmək üçün dünyanı gəzmək məcburiyyətində qaldım. Mən müəyyən şeylər öyrəndim və hökuməti inandırmağa çalışdım ki, qətnaməni icra etmək doğru addımdır. Hökumət 1985-ci ildə qərar verdi. Çox çətin idi. Hökumətin tərkibində bir çox insan buna inanmırdı. Ona görə də heç bir köməyim yox idi. Hər kəs azad zona ilə bağlı ehtiyatlı davranırdı. Onlar hesab edirdi ki, azad zona pis effekt verəcək, biznesi mənfi istiqamətə yönləndirəcək. Belə bir söz var, yıxılana balta vuran çox olar. Belə ki, hamı bunun uğursuz olacağını zənn edirdi və heç kim yaxın gəlmək istəmirdi. Mən daha çox çalışmalıydım. Etiraf edeyim ki, layihənin uğurlu olacağına həqiqətən inanan Şeyx Məhəmməd mənə bu işdə böyük dəstək oldu və məni həvəsləndirdi. Bu, ərazidə təsis edilən ilk azad zona idi. Son 32 ildə böyük əziyyətlə çalışmaqla dünyanın ən uğurlu azad zonası olaraq şirkəti bugünə gətirib çıxara bildik. Cəbəl Əli azad zonası Dubayın ümumdaxil məhsulunun 22%-ni təşkil edir. Azad zona məşğulluğun təmin olunmasına öz töhfəsini verir. Azad zona indi Dubayda 500 min iş yerinə görə məsuliyyət daşıyır. Təxminən 200 min iş yeri Cəbəl Əli vasitəsilə yaradılıb, 300 min iş yeri isə Dubayda Cəbəl Əli ilə əlaqədar işlərdir. Through Cəbəl Əli and 300,000 is because of Cəbəl Əli they have jobs in Dubai. Mən eşitdiyimə görə Dubay Azad Ticarət Zonası möcüzəsini həm də sizin adınızla bağlayırlar. Və belə bir məlumat da eşitmişəm ki, bu bir təsadüf nəticəsində baş verib. Əvvəla sualım ondan ibarət ki, doğrudan mı bu təsadüf nəticəsində baş verib və hər şeyin bir təsadüf nəticəsində baş verdiyini sizin adınızla bağlayırlar ki, güya siz oturmuşdunuz, heç kəs yox idi, təsadüfən kimsə qapının zəngini bastı və hər şey də bunun ardınca baş verdi. When I was working in Cəbəl Əli,
naturally, Cəbəl Əli Frizon associated my name because I really worked very hard. Nobody believed in it. Cəbəl Əli mənim adımla bağlıdır. Çünki mən çox işləmişəm. Heç kim buna inanmır. Layihə baş tutdu. Əlbəttə, Şeyx Məhəmmədin dəstəyi olmasaydı, layihələrin çoxu baş tutmazdı. Bir daha vurğulayıram ki, əgər hər hansı bir azad zona və ya layihənin yaradılmasını təşviq edirsinizsə, prezident, rəhbər, baş nazir və ya hər hansı ən yüksək rütbəli şəxs layihənin tərkibində olmalı və ona dəstək verməlidir. Hər hansı bir yeni layihə olduqda hökumət ehtiyat eləyə bilər, çünki onlar səhv etmək istəmirlər. Lakin bu müəyyən mənada risk tələb eləyir və bunu təkcə lider edə bilər. Belə ki, mən Cəbəl Əlidə fəaliyyətə başlayanda mənə çoxlu səlahiyyət, azadlıq verilmişdi. Bura viza və təhlükəsizlik məsələləri də daxildir. Ərazi daxilində hər cür qərar qəbul edə bilirdim. Mənə iş və ya tikinti icazəsi verə bilmək səlahiyyəti və ərazi daxilində bizə iş imkanı verən digər səlahiyyətlər verilmişdi. Mən eyni zamanda Nahil layihəsinə də daxil edilmişdim. Layihə əsasında ada yaradıldı. Bu layihəni də Əlahəzrət təşviq edirdi. Lakin mən o zaman azad zonada, yəni limanda idim. O mənə dedi ki, bəlkə biz bir ada, Dubai üçün daha çox çimərlik yaradaq. Mən də bu xahişlə əlaqədar araşdırma başlatdım. Cümeyra palması, Cəbəl Əli palması layihələrinin marketinginə görə məsuliyyət daşıyırdım. Bunlar mənim başlatdığım layihələrdir. I was responsible for getting palm, Cümeyra, palm Cəbəl Əli. And the reclamation of what was the beginning of Palm Jera, plus many other real estate projects that I started. Dubai Port World dünya səviyyəsində sürətlə öz biznesi inkişaf elətdirməkdədir. Bugünlərdə siz Kipr'da daha bir sərnişin terminalı açdınız və bununla da sizin terminalların sayı səhvlənməmsə 79-a çatdı. Global strategiya daima nəzərdə tutur. Yəni sizin biznes strategiyanızda növbəti hədəf nədir? When you talk about DP World, DP World is a company that I started. DP World şirkətini Cəbəl Əlidə mən təsis etmişəm. DP World'un əsas fəaliyyəti kargo ilə bağlıdır. Dünya səviyyəsində biznes fəaliyyətimizi də məhz bu istiqamətdə genişləndirmişik. Biz bizə ehtiyac olan yerdə müştərinin tələbi ilə öz biznesimizi qururuq. İndi bizim 78 terminalımız var, 53 min işçimiz var. Bugün biznes fəaliyyətimizə kargo daşınması, logistika, sənaye parkları, gəmi qayırma, gəmi təmiri, səyahət gəmisi biznesi daxildir. Səyahət gəmisi biznesimiz Dubai'da, Kipr'da, Argentina'da və digər yerlərdə yerləşir. İşimiz əsasən dənizçiliklə bağlıdır. Marine is also is part of the maritime. So we are doing anything to do with maritime. Siz hər halda daha əvvəl başlamışsınız bu fəaliyyətə və bu baxımdan Azərbaycan üçün yaxşı örnəksiniz. Və mən bilirəm ki, sizin də xeyli problemləriniz olub, elə ölkənin içində kifayət qədər əngəl, maniyə sizə inanmayanlar olub. Amma siz bunların öhdəsindən gəlmisiniz. Bizi irəlidə nə gözləyir və sizin üzləşdiyiniz çətinliklərin hansıları bizi tutaq ki, hələ qabaqlayacaq, yəni bizim qarşımıza çıxacaq və biz hansı addımlar atmalıyıq? Siz bizi üzləşdiyiniz problemlərlə bağlı biraz tanış eləyin ki, biz hazır olaq. Azərbaycan has better conditions in my opinion. Fikrimcə, Azərbaycanda daha yaxşı şərait var. Cəbəl Əli azad zonasını təsis etdikdə bizim üçün ən böyük problemlərdən biri müharibə zonasında yerləşməyimiz idi. Həmin dövrdə İranla İraq arasında müharibə başlamışdı. Onlar döyüşürdü, bir neçə kilometr məsafədən sahillərimizdə yerləşən tankerləri hədəfə alırdılar və bu regionda qeyri-stabillik yaradırdı. Mənim problemim ondan ibarət idi ki, mən Cəbəl Əlidə şirkət yaradılması təklifi ilə çıxış eləyəndə hərkəs region onda müharibə getdiyini bildirərək məni bu işdən çəkindirməyə çağırdı. Bu problemlərdən biri idi. Dubai'da digər problem ondan ibarət idi ki, infrastruktur bugünkü kimi yaxşı deyildi. Turizm və ya məskunlaşma infrastrukturu yaxşı idi, lakin lazımi səviyyədə deyildi. Azərbaycanın bugün belə bir problemi yoxdur. Azərbaycan artıq tanınır, gözəl şəhərləri var, bu şəhərləri ziyarət edirlər, şəhərləri tərk edənlər məyus olurlar. Sizin problemləriniz bizimkindən daha az. Qarşılaşacağınız problem o ola bilər ki, özünüzü əsaslı layihə kimi tanıtmaq başlanğıcda biraz çətin olacaq. Bunun üçün davamiyyət, marketinq, şirkətlərin seçilməsi və bura gətirilməsi lazımdır. Layihəni başlatdıqdan sonra əməkdaşlıq etdiyiniz şirkətlər özləri də digər şirkətlərin həvəslənməsinə səbəb olacaq. And once you start with companies that have started, they will encourage all the others to start definitely. Dubai Port World texnoloji baxımından da dünyanın inkişaf eləmiş şirkətlərindən biridir. Burada milyonlarla ton yük çox az
adamın iştirakı ilə boşaldılır və yüklənir. Bu bir tərəfdən yaxşıdır, texnologiya tətbiq olunur. Başqa bir tərəfdən isə insan əməyini azaldır. Bu texnologiyadan daha çox istifadə eləmək, texnikanın imkanlarından daha çox istifadə eləmək, bu üsulun praktiki müsbət tərəfi nədən ibarətdir? All the advancement in technologies have been forced on us. İstənilən növ texnologiyanın tətbiq edilməsi bizim üçün məcburiyyət idi. Bu, əslində, bizim seçimimiz deyildi. Bütün limanlar kompüterlə işləməyə məcburdular. Çünki terminalda 100 minlərlə konteyner olduqda, hansı müştəriyə, hansı konteynerin gedəcəyini bilmək üçün bir yol tapmalısan. Ona görə də kompüterə ehtiyac var. Biznes böyüdükcə, inkişaf etdikcə, 7000 konteyner daşıyan gəmidən 20000 konteyner daşıyan gəmiyə keçdikdə, burada təkcə insan əməyi ilə heç nə etmək olmaz. Belə ki, avtomatlaşdırma, kargonun uzaqdan idarə olunması təkcə yaxşı deyil, həm də çox vacibdir. İndiki dövrdə 20000 və ya ondan daha çox konteyneri texnologiyanın köməyi olmadan daşımaq mümkün deyil. Biz texnologiyadan istifadə etmək məcburiyyətindəyik və bu indi heç də asan deyil. Sizə bir məsəl çəkim. Əvvəllər hər hansı bir kranı çalışdıran zaman konteyneri görmək və ya götürmək üçün bir sürücüyə ehtiyac var idi. İndi isə sürücü gəmidən 100 metr hətta daha çox hündürlükdə oturur. O, konteyneri görmür. Belə ki, texnologiya bugün bizə kargo daşımalarında kömək edir. Bugün dünyanın müxtəlif yerlərində insan əməyindən istifadə etmədiyimiz çox sayda limanlarımız var. İşin hamısını mexanizmlər, robotlar görür. Kargonu da bu cür daşıyırıq. Amma orada bir başqa məsələ də var da. Texnologiya tətbiq olunduqca insanların müəyyən mənada işsiz qalmaq təhlükəsi də yaranır. Siz bu problemi necə həll edirsiniz? Technology is a necessity, but today the world is really this is the age of the brain. Texnologiyaya ehtiyac var, indi ağıl dövrüdür. Keçmişdə limanlarda çalışan, fiziki cəhətdən daha güclü olan insanlar daha çox pul qazanırdılar, çünki onlar daha çox kargo daşıya bilirdilər. Lakin indi buna ehtiyac yoxdur. İndi düşünən və ideyalar gətirən insanlar daha yaxşı işə sahib olurlar. Mənim cavabım belədir ki, texnologiya iş yerlərini məhv etmir. Texnologiya indi geniş imkanlar açır. Misal üçün, bizim Notre Dame-da bir limanımız var, orada heç bir insan çalışmır. Terminalda qətiyyən heç kim yoxdur. Bütün proseslər uzaqdan idarə olunur. 100% avtomatlaşdırılıb. Bəs insanlar nə etməlidir? Biz onların işlərini dəyişmişik. İndi onlar kargonu daşımaq əvəzinə insanları limanlardan istifadə etməyə təşviq edirlər. Yaponiyada ixracatçılarla əlaqə qururlar. Onları bura gətirməyə çalışırlar. Onlar üçün problemləri həll edirlər. Kargonu daha effektiv şəkildə daşımaq üçün ideyalar irəli sürürlər. Ona görə də indi ağıl dövrüdür. Misal olaraq Apple şirkətinə baxın. Apple telefondur. İndi hamının bir Apple-ı var. Apple nədir? Onun gəlirləri indi bəlkə də bir çox ölkənin gəlirlərindən daha çoxdur. Apple insanın sərvətə çevrilən ideyasıdır. Ona görə biz insanları resurs adlandırırıq. İndi əlinizdə olan resurs və sərvət insanların ağlındadır. Biz insanları problemlərinin həllini tapmağa, kargonu limanlara daşımaq üçün vasitələr tapmağa təşviq edirik. Lakin kargonun əl əməyi ilə daşınmasına ehtiyac yoxdur. Bunu mexanizmləridir. Handling the cargo, the people don't need to do that. That can be done by the machine. Bakı limanı sürətlə inkişaf edir. Yəni limanın başlıca hədəfi ildə 25 milyon ton yük daşıma imkanına nail olmaqdır. Bakı limanını Cəbələli limanı kimi kifayət qədər məşğul bir limana çevirməkdən ötürü hansı xarici amillər var? The best thing the government can do is establish a free zone as soon as possible. A free zone is very important. Hökumətin görə biləcəyi ən yaxşı iş mümkün qədər tez bir vaxtda azad zonanın təsis edilməsidir. Azad zona çox vacibdir. Cəbəl Əli nəyə görə indi daha çox kargo daşıya bilir? Azad zonaya görə. Cəbəl Əli 1982-ci ildə təsis edildikdə 35-50 min konteyner daşıyırdı. Bugün Cəbəl Əli 15 milyon konteyner daşıya bilir. Bu, ona görə deyil ki, bizim sənaye parkımız var. Bu, azad zonaya görədir. Əgər biz insanları Bakıdan, Avrasiyadan,
Avrasiyaya, digər ölkələrə ixrac qapısı olaraq istifadə etməyə təşviq etsək, o zaman bu, Bakı limanına böyük üstünlük qazandırar. Biz insanları biznes qurmağa, ambarlar tikməyə, ixracata, təkrar ixracata təşviq etməliyik. Bakıda bu üstünlük var. Bakıda yüksək həyat standartları mövcuddur. İndi dünyanın müxtəlif yerlərində distribütorları olan çox sayda şirkətləri Bakıda da distribütorluq yaratmağa təşviq etmək asan olar. Deciding to set up their distribution around the world, it will be very easy to encourage them to establish in Baku. Azərbaycanda siz təxminən 20 il bundan qabaq olmuşsunuz. 20 il bundan qabağın Azərbaycanı və bugünün Azərbaycanı barədə yəqin ki sizdə hansısa maraqlı xatirələr var. Son dövrlərdə Azərbaycan əldə elədiyi inkişafla bağlı rəyinizi bilmək istəyirəm. Bir də əgər mümkünsə bir proqnoz vermək ki, bizi yaxın 20 il ərzində nələrin gözlədiyini bir peşəkar kimi sizdən soruşmaq istəyirəm. I've been visiting Azerbaijan, I've been visiting many countries after the collapse of Soviet Union, Uzbekistan. Mən Azərbaycanı bir çox ölkələri ziyarət etmişəm. Sovet İttifaqı dağıldıqdan sonra Özbəkistan, Qazaxıstan və digər keçmiş Sovet ölkələrində olmuşam. Sizə deyim ki, onların arasında təkcə iki ölkə hər kəsi heyran edib. Azərbaycan və Qazaxıstan. Bunun səbəbi isə odur ki, hər ikisinin ziyalı prezidenti var. Hər ikisi uzaq görən, etibarlı insanlardır. Prezidentlə 20 il əvvəl görüşdüyüm yadımdadır. Həmin dövrdə neft yox idi. Onun ölkədə görülə biləcək işlərlə bağlı fikirlər var idi. Mən inanmırdım. Azərbaycanın bu cür sürətlə dəyişəcəyi barədə təsəvvürüm belə yox idi. İnkişaf başladıqdan sonra çox sürətlə getdi və nəticə əldə olundu. Fərq ondadır ki, bir çox ölkədə böyük ideyalar olan prezidentlər, hökumətlər görmüşük. Onlar bizə təsvirlər göstəriblər, lakin onların ideyaları elə təsvir olaraq qalıb. Prezident isə mənə heç vaxt təsvir göstərməyib. O həmişə deyir ki, mənim bir ideyam var və mən bu ideyanı gerçəkləşdirəcəm. Havalimanından Bakıya yol açacağım və bu ən gözəl yollardan biri olacaq. Gözəl binalar tikəcəm, sənayenin inkişafını təşviq edəcəm. Onun ağlında olanları siz gerçək həyatda görə bilərsiniz. Belə ki, düşünürəm ki, Bakının gələcəkdə azad zonaya ehtiyacı olacaq. Təkcə Bakıda deyil, digər sərhədlərdə də ticarət halqası təşkil edə bilmək, iş yerləri aça bilmək üçün Azərbaycan sərhədlərində azad zona yaradılmalıdır. Beynəlxalq Maliyyə Mərkəzinin yaradılması da çox vacibdir, çünki azad zonanız, biznesiniz olduqda bank əməliyyatlarının icra edilməsi üçün Maliyyə Mərkəzinə də ehtiyac yaranır. Bu, ona görə lazımdır ki, bank strukturu haqqında yerli qanunları beynəlmiləşdirmək mümkün deyil. Ona görə Azərbaycan valyutası ilə deyil, beynəlxalq valyutalarla ticarəti, kapitalı təmin edən biznes qanunlarınız olmalıdır. Kapital mənbəyinin, maliyyə mərkəzinin yaradılmasının təşviq olunması çox vacibdir. Maliyyə ilə azad zona arasında bu bağ olmalıdır. Mən turizmi də qeyd edərdim, amma turizm artıq qurulub, inkişaf etdirilib. Ona görə düşünürəm ki, bu iki amil gələcək inkişafın təmin olunmasında əsas dayaq sütunlarıdır. So I think these two are pillars for the future development. Bugün dünyanın demək olar ki bütün limanlarının paytaxtı Bakıdır. Bu tədbiri nəzərdə tuturam. Bu limanların rəhbərlərinin Bakıda toplanmasını siz nəyə izah edirsiniz? Konferans çox əhəmiyyətlidir. Çünki burada əsasən azad ticarət zonaları onun üstünlükləri müzakirə olunur. Düşünürəm ki, istənilən konferansla bağlı bunu demək olar 100 dəfə eşitməkdənsə bir dəfə görmək yaxşıdır. İnsanlar Bakı haqqında eşitmiş ola bilərlər. Bugün Bakı özünü sərgiləmək üçün, izah etmək üçün və öz gözəlliyini təqdim etmək üçün imkana malikdir. Bu çox gözəl imkandır. Bura beynəlxalq şirkətlər gəlir və Bakının necə gözəl şəhər olduğuna, onun perspektivlərinə şahid olurlar. Bakının gözəlliyindən zövq alacaqlar. İnsanlar burada olan imkanları, ideyaları müzakirə edəcəklər. Bakının necə bir halqaya çevrilə biləcəyi, onun biznesi necə stimullaşdıracağı, bu gözəl məkandan şirkətlərin istifadə etməsi üçün onun necə kömək edə biləcəyi müzakirə olunacaq. Bu, möhtəşəm bir imkandır. Təşəkkür edirəm. Santiago Mila Reala müsahibəyə Prezident İlham Əliyevlə görüşdən gəlmişdi. Ona görə də mənə Prezidentlə görüşün təfərrüatları da maraqlı idi. Söhbətimiz ayaq üstü olsa da, at üstü olmadı. Qısa, amma məncə informasiyayla zəngin bir söhbət oldu. Həm də pozitiv. Cənab Santiago, Azərbaycana xoş gəlmişsiniz. Bu neçənci səfərinizdir Bakıya? And I'm very grateful
To the CEO of the Port of Azerbaijan. Azərbaycan limanının baş direktoru əziz dostum Talih Ziyadova belə bir möhtəşəm konferans təşkil etdiyi üçün minnətdaram. Onun komandasını tanıyıram. Konferansın bu gözəl ölkədə, Azərbaycanda, gözəl şəhərdə keçirilməsi barədə uzun müddət əvvəl qərar vermişdik. Bu Beynəlxalq Limanlar Konferansının Bakıda keçirilməsi fikri hardan gəldi sizin ağlınıza? Necə fikirləşdiniz ki, məhz bunu Bakıda keçirmək lazımdır? That was decided several years ago because with them my contacts with the people at the port of Baku. Bu barədə bir neçə il əvvəl qərar vermişik. Bakı limanında olan əlaqələrimizlə qlobal strategiya, qlobal ticarətdə olan dəyişiklikləri, İpək yolu, bir kəmər, bir yol təşəbbüsünü şərqlə qərbin əlaqələndirilməsi və Bakının burada rolunu müzakirə edirdik. Bu barədə çox məlumatlı idim. Bakı limanının müəyyən etdiyi strategiyanı izləyirdim və bu strategiya mənə çox maraqlı gəldi. Düşünürəm ki, bu dünyanın digər limanları üçün də maraqlı ola bilər. Biz bura bir-birimizi dinləməyə, bir-birimizdən nələrsə öyrənməyə gəlirik. Dünyanın dəyişdiyini görürük və Bakı da yaxşı yerlərdən biridir. Gələn il biz Çinə səfər edəcəyik. Bununla müəyyən mənada dairəni tamamlayırıq. Belə ki, bütün bu ideyalar müəyyən mənada İpək yolu təşəbbüsü ilə bağlıdır. Right, so that complete a bit all our idea about the Silk Road Initiative. Beynəlxalq nəqliyyat daşımalarında Azərbaycan əhəmiyyətini siz nədən görürsüz? Necə qiymətləndirirsiniz? Well, I understand it's my personal feeling of my colleagues that is a very high importance. Bunun böyük əhəmiyyəti var. Bu mənim şəxsi fikrimdir. Həmkarlarım da belə düşünür. Son 10-20 il ərzində kargo nəqliyyatı beynəlxalq ticarətin tamamilə dəyişdiyini görmək olar. Şərqdə Çin və digər ölkələrdə, Avropada, Amerikada bunu müşahidə etmək olar. Asiya beynəlxalq ticarətin mərkəzidir. Asiyadan Avropaya gələn ticarət təkcə dəniz yolu ilə hərəkət eləmir, eyni zamanda quru yolu ilə, dəmir yolu şəbəkəsi ilə hərəkət eləyir. Mərkəz təkcə şərqlə qərbi birləşdirmir, həm də şimal ilə cənubu birləşdirir. Rusiyanı, Azərbaycanı, İranı və Hindistanı da unutmaq olmaz. Keçmişdə olduğu kimi indi də yollar kəsişir. Tarix geri qayıdır. Very important, like it was many centuries ago. So we are coming back, the history is coming back. Özünüz də görürsünüz ki, Azərbaycan əhəmiyyətli tranzit ölkə olmaq üçün maksimum səy göstərir. Sizcə, neft Azərbaycanının tranzit Azərbaycanı kimi də müvəffəqiyyət qazanmaq imkanı varmı? Yəni, bir vaxtlar Azərbaycanı neftdən tanıyırdılar, amma bundan sonra neft bitir, qutarır və onu tranzit əvəz eləyir, nəqliyyat daşımaları əvəz eləyir. Bu mümkün olacaqmı? Və siz necə düşünürsünüz? Azərbaycan həmin uğurunu təkrar edə biləcəkmi burada? No doubt. It was already important many centuries ago and it will become again. Buna şübhə eləmirəm. Bu keçmişdə də vacib idi və yenə də vacib olacaq. Mən özüm Barcelonadanam. Bizdə Aralıq dənizi bölgəsi də inkişaf edir. Niyə görə? Asiyadan Avropaya Süveyş kanalı və Aralıq dənizi vasitəsilə uzanan dəniz yoluna görə. Digər tərəfdə isə sizin ölkənizdə olduğu kimi yolların kəsişməsində yerləşən ölkələr var. Siz bunun fərqindəsiniz. Orta əsrlərdə Barcelona və Aralıq dənizi bölgəsinin ticarəti güclü inkişaf eləmişdi. Biz indi yenidən 15-16-cı əsrlərlə 20-ci əsr arasında olan aralıqdakı situasiyaya qayıdırıq və Bakı bu beynəlxalq ticarət axınında vacib rol oynayacaq. Bunu eyni zamanda Aralıq dənizi bölgəsi üçün də demək olar. Vəziyyət dəyişməyə də davam edir. Bu yaxşı imkandır. Düşünürəm ki, sizin peşəkar, uzaq görən insanlarınız bunu yaxşı dəyərləndirəcəklər. Belə ki, bu strategiya və əməkdaşlıqda görüşlərimizin eyni olduğunu düşünürük. So we feel very close on that strategy and working together. Dedik ki, birinci dəfədir Azərbaycanda. Aha. Bayaq dediniz ki, siz Azərbaycanda ilk dəfəsiz. Onda belə çox ki, Azərbaycanın prezidenti ilə də ilk dəfə görüşürdünüz. Təəssüratlarınız necədir? İlham Əliyev sizə necə təsir bağışladı? Bir prezident kimi, işin içində olan bir adam kimi. It was a very interesting meeting. I was Çox maraqlı bir görüş idi. Gözəl, açıq fikirləri olan insandı. Biz qarışıq növlü nəqliyyat, logistika, Bakının mərkəzi liman perspektivini müzakirə elədik. Onun bu barədə məlumatı çoxdur. O dünyada logistikanın nə yerdə olduğunu çox yaxşı anlayır. Mənim üçün görüş sürpriz oldu. Təxminən 20 dəqiqə çəkən üzbəüz söhbətimiz çox yaxşı alındı. Gələcək, strategiya, logistika, hava limanları, müxtəlif ölkələrdə bu kimi fəaliyyətlərə dair müzakirələr apardıq.
Çox maraqlı söhbət idi. Onunla görüşmək şərəfinə nail olduğum üçün şadam. O mənə reallığı, investisiyaları, son illərdə görülən işləri, gələcəyin planlarını, ticarəti təşviq etmək üçün yeni azad zonaları, bundan başqa müxtəlif ölkələr arasında istənilən növ yük daşımalarının mərkəzinə çevrilməyin necə mümkün olduğunu izah etdi. Yəni, strategiya başladılıb, investisiya qoyulub və bu gələcəkdə də davam etdiriləcək. Mənim təəssüratlarım belədir. Bu, həmin istiqamətdə hərəkətin səlis yolu idi. Biz bu barədə danışdıq. Onun, yəni bütün ölkə və heyətdə infrastrukturda olan peşəkar insanların ticarəti necə təşviq edəcəklərinə dair aydın fikirləri var. Bunu eşitməkdən məmnuniyyət duyuram. Siz Azərbaycanın gələcəyini necə görürsünüz? Well, I'm not a futurist, no. I'm an economist, wouldn't like ever to say what happens in the future. Mən futurist deyiləm, iqtisadçıyam. Gələcəkdə nə baş verəcək deyə bilmərəm. Biz keçmişdən danışırıq. Bunu izah etmək daha asandır. Gələcəklə bağlı bunu demək olar ki, 2-3 vacib məsələlər var. Dünya ölkələrinin atdığı addımlara uyğun gələn strategiyanı izləmək lazımdır. Dünyanın hansı istiqamətdə hərəkət etdiyini və burada öz rolunu görməlisiniz. Gözəl ölkəyə, dost insanlara və peşəkarlara sahib olmalısınız. Siz bütün bunlara sahibsiniz. Ona görə də bütün bunların Azərbaycan üçün gələcəkdə uğursuz olacağını deyə bilmərəm. Bundan əminəm. I cannot say that that will not be a great success in the future for Azerbaijan. I'm sure. Şad oldum sizinlə görüşməyimizə və çox sevindim ki, belə pozitiv respondentlə tanış oldum. My pleasure. Dünya limanlarının mötəbər toplantısını mən şəxsən Heydər Əliyevin 95 illik yubileyinə hədiyyə kimi alıram. Niyə də yox? Dünyanın bütün dənizlərində üzən, bütün gəmilərin məhsus olduğu, bütün limanların istinad nöqtəsi o gün Bakı idi. Bir zamanlar insanlar bulaqlar, çaylar, dənizlər ətrafında birləşər, yeni yaşayış məntəqələri yaradardılar. Bu dəfə isə çaylar, dənizlər, okeanlar Heydər Əliyevin ətrafında birləşmişdi. Heydər Əliyev, böyük Azərbaycanlı, Azərbaycanın ikinci dəfə müstəqil dövlət kimi formalaşması konsepsiyasının əsas müəllifi, Azərbaycan adlı gəminin uzun müddətli kapitanı və bugünkü kompası. Mayın 9-da Heydər Əliyev mərkəzində başlayan konferans mayın 11-də də başa çatdı. Mayın 10-da gecə isə mərkəz özü boyda Heydər Əliyevə çevrildi. Işıqlardan yaradılmış möhtəşəm kompozisiyanı Real Televiziyası canlı yayında nümayiş etdi. Bu təəssürata heç nə vermək istəmirəm. Ona görə ki, Heydər Əliyev haqqında deyilə biləcək istənilən böyük sözdən daha böyüyüdür. Və elə bu səbəbdən də gəlin Heydər Əliyev işığına da sağlayacaq. Salamat. Günəş doğur elə bil, harda çəkilir adım.